Sumqayıt şəhərində mikroyum və məhəllələrlə yanaşıb, park və xiyabanlarda da abadlıq quruculuq, təmir bərpa işləri həyata keçirilir. Sumqayıt bulvarında yaşıllığın artırılması məqsədilə 10.000 kvadrat metr qazon örtüyünün vurulmasına başlanılıb və əraziyə 10.000 ədəd gülün əkilməsi həyata keçirilir. Bulvarın yeni salınan hissəsində isə məhəccərlərdə təmir bərpa işləri aparılır. Elektrik dirəkləri isə yenidən rənglənir. Bütün bu görülən işlər sakinlərin istirahətini yüksək səviyyədə təmin etmək üçündür. Qeyd edək ki, Sumqayıt bulvarı bugün gözəlliyi, sərin və təmiz havası, əyləncə mərkəzləri, yaşıllığı ilə sakinlərin ən sevimli istirahət məkanına çevrilib. Uzunluğu 5,2 km olan bulvar qısa zamanda həm yerli sakinlərin, həm də şəhərin çoxsaylı qonaqların qəlbini sözün əsl mənasında fəth edib. Şəmistan Fikrətli, Elbrus İsmailov. Bugün informasiya proqramı üçün.